بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومؤين وصلى الله على سيدنا ونبينا وآله الطاهرين ولعنة الله على أعدائه من الآن إلى لقاء يوم نحمده ونستعينه بير هادث إمام صادق عليه السلام dəvəyat olunub insanların əməli barəsində, insanların e, fəzilət qazanmaları barəsində, adı da Əşaddül Əmaldır. Əməllərin ən sətinidir. Yəni bütün əməllər çi insana aparıb fəzilətə çatdırır, məqama çatdırır. İnsanın mənəviyyatın çoxaldır. E, ümumi şəkildə ibadət, itaat, namaz, oruc və bunun kimi məsələlər Hazrat bunların içərisindən 3 dənə əməli seçib adını da qoyub əşadül əmal. Ən çətir əməldir. Və deyir, əgər bunlara riayət edə bilmirsinizsə, başqa məsələlərdə işlərüz asan daşar. Yəni insan bir işin çətirini görə bilirsə, asandan daha yaxşı, daha artıq formada görə bilər. Daha onun asanlığından, asanlıqdan ötürü onun bir çətirliyi olmaz. Ona görə əşhadu lə əməl demənin bu əməllərin həm çox əhəmiyyətli olmağına işarə edir, həm də bu əhəmiyyətli olan əməllərə bizi nədir, təşviq elir və tövsiyə elir ki, çalışın bu əməlləri daha artıq əmələ gətirin. Əməl həmin bu hədis 3 hissədən ibarətdir. Hzrət buyurur ki, əşhadu lə əmali səvasatun əməllərin ən çətini 3 dənə əməldir. Birincisi insafun nas min nefsik. Yəni insanlara nisbət Allahın bəndələrinə nisbət nə ola? Sən insaflı olasan. Ə, özündən onlara nisbət insaflı riayət eləyəsən. Yəni Elə, loru dildə də sük insaflı adam olasan, munsif adam olasan. Özdə insanlara nisbət insafun nasi min nefsik özündən ə, insanlara nisbət eləyəsən insaf göstərəsən və Ardicanda insafı Həzrət izah edir. Birincisi yəni üç hissəsidir, biri insafdır. Ən çətin əməllərdən biri insafdır. Təbii idi ki, bu çətin əməldisə onun mükafatı da çoxdur, Allah yanında dərəcəsi də çoxdur. İnsaflı ol yəhənə. Yəni Həzrətə soruşurlar, insaf, insaf müxtəlif variantlarda, insafın özünün formaları var. Gəl indi bəzilərinə işarə edəcək. Həzrət rəhsində bu sözünü deyir ki, Hətta lətər la zə daha minhum bir şeyin illə marəzi təlahum minha bi misli. İnsanlara nisbət insafın olsun. Hətta bu mənanədəki o şey ki özünə rəva bilirsənsə başqalarına da rəva bil. O şey ki özünə rəva bilmirsən, özündən ötürü razıd vərsən, başqalarına da rəva bilmə və başqalarından da ötürü razı olma. Məsələn, əgər istəmirsənsə bir adam qışda soyuq evdə yaşasın özün ki, öz qışda soyuq evdə yaşamaq istəmirsənsə, onda başqalarının da soyuq evdə yaşamağını istəməyin. İstəyirsənsə sən özün bu vəziyyətdə yaşayasan, onda başqalarının da o vəziyyətdə yaşamağını istə. Və bu nəticə ətibarıyla gətirir insanı yönləndirir o yerə ki, insan ki, istəmir özü cəhənnəmə getsin, nəticəsi olsun, insaflı adam budur ki, özünün cəhənnəmə getməməyini istəyəndə, özünün bəişdə getməyin istəyəndə də insanların da cəhənnəmə getməməsini və bəişdə getməsini istəyəcək. Və nəticədə olacaq bir dənə adam vaiz və amir və nahi insanları ləhd nəsihat edəcək, insanları yaxşı işlərə əmr eləyəcək, insanları pis işlərdən çəkindirəcək. Bu ancaq hələ ibadət və mənəvi məsələlərdədir ki, o maddi məsələləri də nədir? Gəlib ona da nə deyəcək, işarə eləyəcək. Hz. Rəsulullahdan bir dənə əleyhissalama vəsiyyətlərində bir dənə söz var ki, Hz. buyurur ki, "Yəhəli salasatun la tuti" go hazır ümmə. 3 dənə əməl var ki, bu ümmətin qüvvəti yoxdur onu əmələ gətirmə. Yəni nə hənçi qüdrətləri yoxdur. Yəni elə bir ki bu məsələdə insanlar səhlənçarlığ edirlər. Bu məsələdə insanlar o işin haqqını nədai etmirlər. E, və salasatun, e, salasatul e, sejudul əməli salasatun. Ya məsələn e, əməllərin an Ağası səyidi də üç dənə əməldir. Məbtul yərmü'min əşadəllehimin səlası xisalın. Ya bir başqa hədisdə deyir ki, üç dənə xasiyyət var, üç dənə xislət var. Müəminlər həmin xislətlərdə olduqları imtahanda, yəni həmin xislətlərə görə verdikləri imtahanın çətinliyi başqa əməllərdə, başqa xislətlərdə yoxdur. Ən çətin imtahan bu yerdədir o görə deyir ki, taqətləri yoxdur. Yəni çox adam imtahanlardan nə edə bilmirlər, çıxa bilmirlər. Səla suxısalun hunnə əşaddu ma'amle bi labd. Üç dənə xasiyyət var ki, bəndənin əməl edəcəyi işlərin ən çətindir. Hamısı bu ibarətlərin qaidir. İmam Sadiq əleyhissalam dedici o üç dənə əməlci əşeddül əmaldı və birincisi də insaf idi o. Bəs həmin insaf məsələsində insanlar bəndələr nədir? E, əməl edici işlərin ən çətinidir insaf. O ki, mömmünü e, ən ağır imtahan gözdir. Həmin o birincisi insaf olan məsələdir ki, buradan mömmün ağır imtahan verməlidir. Ağır işdir, ona görə də ağır imtahan verməlidir ənsafı fil muamila al adala. Məsələn indi bu hadisdə həzrət Neynəb əhalverdəki insafı nəyinir, izah edir. Alverdə insaf nədir? Alverdə insaf ədalət. Ədalətə riayət etmək. Xüsusən Alverdə sən insaflı alverdsisənlar, insaflı tacirdisənlar və o Alverdə olan ən şiddətli və ən çətin əməli əmələ gətirəsəm onun hesabına dərəcə alasan, həzrət buyurur ki, o nə də ədalətə riayət eləməydi. İndi burada ədalətə riayət eləməyi necədir? Ədalətin hərənin nazarında bir cürə ola bilər. Həmm özündən mollalıq edəsin ki, hə, burada ədalət belədir, burada ədalət belədir. Həzrət onu da izah edir. Və zalikə an la yaxu min sahibi min al-mənafi illa misla mayyati. O da deyir budur buzur ədalət budur ki, o satdığı adamdan o qədər almasın ki, özü nə də ondan çox alır. Yəni belə deyək də, yəni özü nə qədər qazanırsa, yaxşı, ona da e belə qazanc versin. Ya özü nə qədər ziyan çəkirsə, elə eləsincə o da o qədər ziyan çəksin. Birinə al-ver edəndə məsələn, sən 5 man ziyan çəkəsən, o 10 manat ziyan çəkə. Ya Birinə mal veriryəndə elə eləyəsən ki, 5 manat sən qazandınsan, bu 1 manatı o qazana, Həzrət buyurur ki, bu ədalətdən deyil. Ədalət alverdə, ticarətdə budur ki, qazandı da elə eləyəsən, bərabər ola, ziyanı da elə eləyəsən, bərabər ola. Bəs alverdə ədalət və nəticədə də insaflı insan, insanın insana nisbət insafı ibarət oldu bundan. Ciziyanın və xeyrin elə yesən, bərabər olasən. Hazrat e, bir nəfərlə danışanda ona dedi ki, "Xaf və entekfur. Mən qorxuram ki, siz cafir ola biləsiz bəzi məsələlərə isbat, in çarçı ola biləsiz bəzi məsələlərin haqqını əda edə bilməyəsiz. İnnə minə şeddə məftər azallahu ala xalqi salasan. Allah öz bəndəsinə vacib elədici şeylərin, haqqların içərisində 3 dənə haqq ən çətinidir, ən şiddətlisidir. Birincisi də insaf olu məri min nəfsi insanın özünün nə idi insaflı olmasıdır. Hətta la yərzali əxihim min nəfsi illə bi ma yərzali nəfsihim ta ki öz mömin qardaşına, öz müsəlman qardaşına, öz Allahın bəndəsi olan bir dənə insan imanından, əqidəsindən asılı olmayaraq ona nisbət o şeyə razı olar ki, o şey özünə nisbət razı idi. Yəni o şeyi ki özünə nisbət razıyan Ondan məncə xoşum gədir mənim üçün olsun, hə, onun başqası üçün də olmasını neynəsi istəsin. Əvvəldə dediyimiz kimi, yəni məsələn, bu ki, istəyir qışda rahat bir isti evdə otursun, yayda rahat bir sərin evdə otursun, bunu ki özü üçün arzulayır, onu da nədir, başqaları üçün arzulasın. Ona görə bizim e, dinimizdə dua bəhsinin geniş yeri var. Geniş mövzusu var dinimizdə, şəriətimizdə, Quranın özündə ə dua arasında nədir? eee Allah Taala hətta dua eləməyə əmr eləyir. Uddu nasta zıvrakun. Əmr eləyir, çağırın, mən də sizə cavab verim. İzasə hələkə ibadəənni fe indi qəribunu zibü davəta daizad an. Ya Rasul, məndən mənim bəndələrim məni səndən soruşanda dünənçü belə uzağı da deyil, çox yaxındadır özdə o bizi bu dəvəta daizadə an. Hər kim mənə çağırdı, çağıran kimi də mən nə edirəm? Onu eşidirəm. Allazina yatakhiruna an ibadate seyahdhuruna cehanneme daxirin. Allah deyir ki, onlar ki ibadat eləməkdən təkəbbür eləyirlər, ibadat eləməyirlər, tezliklə onları əbədi cehənnəmə daxil edəcəm. Bütün mufəssirlərimiz yazır orada ibadətdən məqsəd duadır. Yəni Allah təala buyurur ki, bir adam təkəbbür eləyə, dua eləməyə nədir? Onu mən tezliklə nəyləyəcəm? Cəhənnəmə daxil eləyəcəm. Ya məsələn Hədisdə var, "Duanın möminün silahıdır" bitirmiş şüurların həll olunmasında. Baş dinimizdə, şəriətimizdə ki, duaya bu qədər əhəmiyyət və yer verilib. İnsaflı adam özü üçün nə qədər dua eləsə, gərək başqası üçün o qədər dua eləyə. Öz övladı üçün nə qədər dua eləsə, başqasının övladına da gərək o qədər dua eləyə. Öz övladının hansı vəziyyətdə olmağını istəyirsə, başqasının da qonşunun da, millətin də övladının o vəziyyətdə olmağını nənəsin istəsin. Və dua edəndə hamı üçün dua eləsin. İnsaf budur. Dua edəndə də hamı üçün dua eləyəsən. Allahdan ruz istəyəndə Allah həmsə. Sən deməyə orzuqün deyə orzuqün ha. Allah mənə ruzi verə. Deyək ki nəyinə dinən Allah mən bizə ruzi vercinən. Rəbbənə atina. Allah görsün duanın yolun da, insafın yolun da bizə göstərir öz dili ilə. Yəni deyir, dua edəndə deməyin, Rəbbi etini hasenatan fi dünya və hasenatan və axira. Belə demir. Deyir deyəndə deyin ki, Rəbbənə Eybizmə Allahımız cəm şəkildə hamını yığın başınız. Atina bizə verginən fi dünya həsənə və fi axirət həsənə və qina əzabənnar. Bizi Allah cəhənnəmin odundan qutarıcınan. Bu yığılışın toplaşın bir yerə yığın. Əd dua fil cemaa. Hədisdir ki, duanı cəm şəkildə eləyin. Yəni bərabərsilici riayət eləyin, insaf eləyin. Bu insaf deyər bir adamın Allah yanında duası qəbul ola. Həmin adam tək özünü doyulur. O peyğəmbər sahabəsin Ərafədən çıxan da biri gördü ki, məsələn o qədər doyulur bağlayıb, gözləri qızarıb, soruşdu ondan ki, falanças, eee, səvelan Ramsa cəmadətvinul conda idi. Falanças desəsən çox dua eləməsən özün üçün dedi vallahi heç zərrə qədər də özünçü dua eləməmişəm dedi necə bu, bu müddətdə dua eləmədin sünnətə görə üçün, üçün həzrəti rəsulullahdan eşitmişəm kim mömin qardaşının dua eləsə başqalarının dua eləsə Allah Taala da bunu özün dua eləməsə Allah Taala da 70 mələk ya 70000 mələk yaradar göndərər ancaq bu adamı dua eləməkdən ötürü insaf babucur olur özün da ins dünyada bu günlər dünyanın ən böyük problemlərindən biridir ki, insanlar bir-birindən qaçır. İnsanlar təklikə çəkilib. İnsanlar məsələn evdə heyvan saxlayıb onla ünsiyyət yaradırlar, ondan dostluq eləyirlər, onu təmar edirlər, amma bir-birindən rabitələri kəsiblər. Ünsiyyətdən qaçıblar. Ondan sonra dostluğundan uzaqlaşıblar. Bir-birindən lahaqəət qalıblar. Heyvanın qaydına qalır, amma insan insanan qayıdına qalmır bu insan ən böyük bəlasıdır və insafsızlığıdır Allah inşallah bizi insaflı insanlardan qərar versin və salamun alaykum və rahmetullah və bərəkatu